Hərbi xidmətə gedən Tatar Əməli İnzibat Ərazi nümayəndəliyi idi və bizim 4 dənə könüllərimiz var. Bugün könüllərimizdən birini qarşılayırıq. Allah canını sağ eləsin. Çox sevinirik ki, onlar vətən uğrunda, torpaq uğrunda igidliklə döyüşdülər. Hamımızın, dövlətimizin, bizim ailəsinin başını ucaqladı. Allah bu şəhidimizə rəhmət eləsin. Yəni, şəhidlərin qanı yerdə qalmadı və sevinirəm ki, hər ərazimdən gələn hərbiçinin arzusu, istəyi o olub ki, birinci şəhid qəbrinə gedək. Allah qəni-qəni rəhmət eləsin. Və bu qələbə münasibəti ilə bütün əsgərlərimizi də təbrik edirik. Sağ olun. Sağ olun. Allah səni də göndərir. Sağ olun. Amin, bir də Fatihə ver. Gəl birinci Qarabağ döyüşçü şəhidini də bir qəbrini ziyarət edək orada. İndi gecəyin əsgərimizin valideynlərini sevindirək. Thank you.
bastınız, o bir eskilerinize kayıtsın. Bunlar Allah bu tam sihir verdi İmam Zeyd'e derdiler ki ona para dur. Bunlar ben tedbirlerimi getirdi. En çok göz aydınlığı o bir sihir sahtalama kaydım. Geldiler sazanlarımızı aldı. Allah salamatını versin. Çok sağ olun. Her dost ile hoş niyeti ışık saçın. Her millete, her mezhebe istihacı. Ucağına canım kurban Azerbaycan. Neçe gizli servet yatır kucağında. Neçe ülke o da varır ocağında. Azadlığın al renzi var bayrağında. Bayrağına canım kurban Azerbaycan. Başım üstte mevhur mevhur dalgalanan. Bayrağına canım kurban Azerbaycan. Ruhuma can, cismim için vatan olan. Torpağına canım kurban Azerbaycan. Torpağına canım kurban Azerbaycan. Başım üstte mağrur mağrur dağına. Bayrağına canım kurban Azerbaycan. Ruhuma can, cismim için vatan olan. Torpağına